Ermənistan silahlı qüvvələrinin Gəncə şəhərinə atdıqları raket zərbələri nəticəsində yaşayış yerləri dağılmış sakinlərin bir hissəsi Novruz bayramı günlərində yeni mənzillərlə təmin edilib. Prezident İlham Əliyevin sərəncamı ilə yaradılmış Dövlət Komissiyası tərəfindən ilkin mərhələdə raket zərbələri nəticəsində dağıntıya məruz qalmış çox mənzilli yaşayış binalarında yaşayan 89 ailə müəyyən edilib. Həmin binalarda yaşayan 66 ailə Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən inşa edilən Gəncə şəhəri Azərbaycan Bayrağı küçəsi 242 ünvanında yerləşən yeni yaşayış kompleksində tam təmirli mənzillərlə təmin edilib. Mənzillərin bölgüsü vətəndaşlara məxsus yaşayış sahələri müvafiq püşkatma yolu ilə müəyyən olunub. Martın 4-də püşkatma nəticəsində 66 ailəyə aid 92 mənzilin yeni ünvanı müəyyən edilib və müvafiq sənədləşmə işinin aparılmasına başlanılıb. Novruz bayramı günlərində isə 60 mənzilə dair müvafiq sənədlər və mənzillərin açarları sahiblərinə təqdim edilib. Bayramımız mübarək, Qədəm mənzilinizi təbrik edirik, mübarək olsun. Bayramımız mübarək, Qədəm mənzilinizi təbrik edirik. Sağ olsun prezidentimiz, devletimiz sağ olsun. Bu bayram günü sevindirdi bizi. Çok sağ olsun, var olsun devletimiz. Devletimizle sağlarız, hayırlı olsun. Sağ olun. Görüşürüzlerinde siz. Qeyd edək ki, sənədləşmə işi hazırda da devam edir.